Onlar hələ də rastlaşanda bir-birlərindən "Sən hardansan, el oğlu?" deyə müraciət edir. Sanki ağır döyüşlərin səngiməsini fürsət bilib halallaşırlar və birazdan yenə də alman faşistləri ilə qanlı döyüşlərə girəcəklər. Görüşəndə, bir yerə yığılanda bir anlıq artıq qocaldığını unudub, özünü hələ də böyük vətən müharibəsində iştirak edən, çevik əskər kimi hiss edənlər də olur. 1941-1945-ci il müharibəsi iştirakçısı olanlar arasında. Onları bir yerə yığan isə hər il bir səbəb olur. Üstündən 74 il keçməsinə baxmayaraq 9 may alman faşizmi üzərində qələbəni qeyd etmək. Jelim çəkmiş. Zakarpatov. Nə qədər okupayar Zakarpat. Harbiyə meçistra. Hər gün gəlir hələdir. İşləyir polk. Mən iki dəfə müharibədə yaralanmışam. Xarpa yarası almışam iki dəfə. Bir dəfə Xarkovda, bir dəfə də Stalingradın müdafiəsində. Mən o zaman müharibə haqqında ham bilir. Bu müharibənin qırılcımları bütün evlərə, elə bir ev yoxdur ki, o qırılcımlar oraya təsir eləməsin. Ayrıca mən çox bunun üçün çox danışmıram. Mən bizim başçımıza minnətdarlığımı bildirirəm ki, bizi bir-birimizlə görüşdürür, rayon təşkilatları ilə görüşdürür. Çox sağ olsun, minnətdarlığımızı bildirirəm. Arzu edirəm, belə deyirəm. Deyirəm, Allah, bir də müharibə olmasın, ölüm dirim olmasın, gəlinlər dul, balalar yetim qalmasın. Müharibə amansızdır, görən görüb, görməyəni Allah göstərməsin. Geçsin o günlər ki, bir də gəlməsin. Hamımıza can sağlığı arzu edirəm. Müharibədən danışmaqla qotaran şey deyil. Görüb tanış olmadığım, qayğısını qalmadığım, şeir dostu bir insandan mənə belə söylədilər. Bir yaralı qızıl əskər dəniz kimi dalğalandı, son nəfəsdə səni andı. Dedi, doktor, aman doktor, sağlığımı güman yoxdur. Bilirəm ki, öləcəyəm, bir söz deyəcəyəm. Qoy vurğunun sözlərindən bir bəndliyim son nəfəsdə mən. Doktor deyir ki, dey göm nə deyir? Əli bilir ki, sən mənimsən. Yurdum yuvam, məskənimsən. Anam doğma vətənimsən. Ayrılar mı könül candan? Azərbaycan, Azərbaycan. Dedi sözlərini, əbədi yumdu gözlərini. Vaxtsız ölüm qılıç çaldı, şirin arzular yürəkdə qaldı. Medsestirə deyir ki, gəl ana yurdumun, qızı gəlini, indi hünər vaxtı qeyrət dəmidir. Sən də əsirgəmə kömək gəlini, hər sizin söhbətin can məlhəmidir. Gəl çıxaq cəbhəyə, əmr edir vətən, sən də bu meydanda kökrəyib çağla. Düşmənin gülləsi deyəsə sinəmdən, mehriban əlinlə yaram bağla. Vətən dar gündədir, sarıl bu günə, açıl yaz gününün səhəri kimi. Tutum zəngini çıx at üstünə, sən qaçaq nəbinin həcəri kimi. Əlinlə əkdiyin baxçalar bağlar, tufanlar əssə də saralıb solmaz. Elin bir məsəli var, aslanın ərkəyi dişisi olmaz. Bugün 9 may, qələbə günü münasibəti ilə Böyük Vətən Müharibəsi veteranları yenə bir yerə yığıldılar. Quba rayon icra hakimiyyətinin təşkilatçılığı ilə Qubalı veteranlar, onların yaxınları, Qubada çalışan rəsmi qurumların nümayəndələri əvvəlcə Böyük Vətən müharibəsinə həsr olunan abidə önünə gül dəstələri düzdülər. Daha sonra torpaqlarımızın bütövlüyü uğrunda canlarından keçən vətən oğullarının ruhları yad olundu, məzarları önünə gül dəstələri düzüldü. Daha sonra bayram tədbiri Bəşir Səfəroğlu adına Mədəniyyət Mərkəzində dəyirmi masa arxasında təşkil olunan çay süfrəsi arxasında davam etdi. Tədbiri giriş sözü ilə açan müharibə, əmək, Silahlı Qüvvələr və Hüquq Mühafizə Orqanları Təşkilatının Quba rayon şöbəsinin sədri Tahir Muradov Böyük Vətən müharibəsində qələbənin 74-cü il dönümü münasibəti ilə müharibə veteranlarını və onların yaxınlarını, eləcə də toplantı iştirakçılarını təbrik etdi. İcazə verin, faşizm üzərində qələbənin 74-cü il dönümü münasibəti ilə tədbirimizdə iştirak edən Böyük Vətən müharibəsi iştirakçılarını
Ümumilikdə digər kateqoriyada olan müharibə veteranlarını. Eləcə də həmin illər ərzində arxa cəbhədə rəşadətlər, qəhrəmanlar göstərmiş rayon sakinləri, bütövlükdə rayon ictimaiyyətini səmimi qəlbdən təbrik edirəm. Çıxışını məruzə ilə davam etdirən Tahir Muradov Böyük Vətən müharibəsi illərində azərbaycanlıların göstərdikləri şücaətdən danışdı. Daha sonra çıxış üçün söz Quba rayon icra hakimiyyəti başçısının birinci müavini Allahverdi Xudaverdiyevə verildi. O da öz növbəsində müharibə veteranlarını təbrik edərək bildirdi ki, 2-ci Dünya müharibəsində 640 min nəfərdən çox azərbaycanlı iştirak edib. Onlardan 300 mindən çoxu həlak olub. Müharibəyə gedən qubalların sayı isə 9800 nəfər olub. Onlardan 6600 nəfəri həlak olub və ya itkin düşüb. Müharibədə azərbaycanlılardan ibarət 5 milli diviziya, 77-ci, 223-cü, 396-cı, 402-ci, 416-cı atıcı diviziyalar döyüşmüşdü. Müharibə illərində Azərbaycan neftçiləri ölkədə 75 milyon ton neft, 22 milyon ton benzin və başqa neft məhsulları vermişlər. Azərbaycan nefti olmasaydı, Sovet hərbi texnikası və aviasiyası hərəkətləri sual altında qala bilərdi. Müharibədə 9800 nəfər qubalı getmiş, onlardan 6600 nəfəri həlak olmuş və ya itkin düşmüşdü. Tədbirin sonunda 2-ci Dünya müharibəsi iştirakçılarına hədiyyələr paylandı. Təbrik edirəm. Neçə belə illərə keçirəsiniz. Can sağlığı arzu edirəm. Sağ olun. Bayram tədbiri çay süfrəsi arxasında davam etdi.